Orucun çox salih hikmətləri və faydaları vardır. Onların mühümlərini qeyd edir. 1. Oruc insanın ruhunu lətafətli, iradəsini güclü edir. Meyl və istəklərini nizamlayır. İnsana təqva və pərhizkarlıq yolunda kömək edir. 2. Oruc kasıb və varlı arasında bərabərliyi tənzimləyir. İnsanlar aclığı dadmaqla yoxsullara və mərhumlara haqda düşünüb onların hüquqlarını ödəyir. 3. Oruc qəlblərə rahatlıq verir. 4. Oruc sağlamlıq və müalicə baxımından böyük təsirlərə malikdir və bədənin sağlamlığına səbəb olur. Rusiyalı alim Aleksey Suvarin oruc tutmağı, qan azlığı, uşağın zəif olması, revmatizm, göbələc xəstəlikləri, şəkər, böyrək və ciyər kimi bir çox xəstəliklərin müalicəsi yolu bilir.